Zəhmətiniz. Mən Hümmətov Səhrat, Laçın rayonunun Kağa kəndindən yaşayıram. Gəlmişəm Zaqatala rayonuna. Oğluma iki otaqlı ev verirlər, 5-ci mərtəbədə. Amma mən özüm qaxın qeydiyyatındayım. Olsun da sizin yoldaşınız, siz mənə dediniz ki, yoldaşınız dünyasınız. Mənim yoldaşım çox cavan rəhmətə gedibdi. Amma hal-hazırda mənim oğlum olan binada deməli 3 boşdur, 4 boşdur, heç kəs olmur. Siz mənə ətraflı deyin, deməli oğlunuz, nəvələrinizlə bir yerdə, hamınız bir yerdə iki otaq. Hamımız bir yerdə. Neçə nəfər iki otaqlar? Uşağımın, oğlumun 3 dənə uşağı var. 2 qızı var, 1 oğul var. 5 onlar bir desən. 6 nəfər bir də, 2 otaqlı evdə. 2 otaqlı evdə var. Cavan ailə ilə bir yerdə. Hə, bir yerdə yaşayıram. Yəni sizin binada neçə dənə boş ev var təxminən? Təxminən sağ deyəndə 3-cü, 4-cü mərtəbədə yaşayış yoxdur. Bir ilə iki də var, bir ilə iki də doğru dəyir. Bir də başqa yerlərə deyilir, satılıb var. Ha, bunlar hamısı, heç biri buranın qeydiyyatı, bu deyib, sonra gəlir. Siz özünüz bitdi, hələ özünüz yaşadığınız üçün deyin də, məsələn. Siz kimləri bilirsiniz ki, məsələn, kimlərə verilib, haradan satılıb, necə satılıb? Qardaş, mən onu bilirəm ki, bizim binadakı adamlar, heç biri burada olmur, sırf yerli adamlar. İşimlə əlaqədar yaşamıram. Yox, onları siz bilirsinizmi? Məsələn, həmin insanlar doğrudan da Şuşa qaçqınlardır, Laçın qaçqınlarına verilibmi? Yoxsa qaçqınlara verilibmi? Siz onların ad familiyasını deyə bilərsinizmi? Məsələn, o boş evlər kimə verilib? Boş evlər deyə boş ev deyil. Boş evlər verilmir. Yaşayış olmayan evlər. Yaşayış olmayan evlərdir, bəli. Yaşayış olmayan evlər kimlərə verilibdir? Kimlərə verilmişdir? Bu da mən. Sizdə var onların familiyaları. Hamısı adı familiya. Hamısının var kimmiş. Hə, amma onlar gəlir burada yaşamırlar. Yaşamırlar. Yox, yox, yox. Harda yaşadıqlarından xəbəriniz varmı? Yo, yo. Bəs necə verilib ay? Mən bilmirəm. Bu deyir ki, kişidə var hamısının siyasi. Yəni o ev verilində mən iştirak etməmişəm. Mən üzr istəyirəm. Siz bir də deyin ad familiyanızı. Rəhimov Vüsal Elşanoğlu. Bəli. Siz burada mühəndissiniz, eləmi? Bəli, bəli. Bəs Cəkin rəisi kimdir? Cəkin rəisi Riyaziya müəllim. Riyaziya? Ziya müəllim. Şəkil olur. O da Şəkil olur. Niyə Şəkil olur? Şəkildə regional idarədir. Regional idarədir, bəli. Mən yəni bilmirdim regional idarədir, ona görə bu. Mən birinci dəfədir də bu Cəkisadə eşidirəm burada. Yəni, Siz o çəkilişi ilə şey deyil, nə lazım, sual deyin, biz Mən sadəcə olaraq elə istəyirəm bir axsaqqalla Necə? İcazə sənlə danışdım axı bəs bir saat. Yox, mən bilmirəm. Deməli, biz hal-hazırda Zaqatala rayon qaçqınlar üçün tikilmiş binadayıq. Hansı evlərdə ki yaşayış var. Onları görürük. Vətəndaş bizimlə bərabər göstərir ki, burada ümumiyyətlə binanın alıb yaşamayan adamlar var. Yəni illərlə bu bina istifadəyə veriləndən bir dəfə də olsun qapı açılmayıb. İndi biz həmin qapıları döymək istəyirik. Nömrə 9. Görək bəlkə evdə kimsə olar. Vətəndaşın dediklərinə sübut eləmək üçün görək kim var. 9 sonra hansı evdir? Vətəndaş 7-ci ev. 7-ci ev. Yəni sizin özünüzün 5-6 nəfəri bir otağa qatıblar, amma burada boş evlər, bax, fak boş evlər var. Kimlərindir bilinmir. Bu zapiskaları da var, işıq qazıcı yazıbdır. Amma heç kim yoxdur. Demək ki, oradan da bilindi ki, kağızdan da bilindi ki, bu evi heç kim qapını açmayıb. İndiyə qədər. Deməli, vətəndaş heç də yalan danışmır. Hər şeyi olduğu kimi olduğu kimin deyir. Bu da 12-ci mənzil. Bu yaşayış sahəsi necə gedir bura sizin? Şuşa qaçqınları yoxsa hansı? Ümumi qaçqınlar evi də. 10-cu evdə boşdur. Heç bu qapıların yağı getməyib. Hələ yağlı deyə bunların həncəvəri. Heç bunların zamokunun yağ da deyə, yağı da getməyib. Gəlin, gəlin. Hələ yenə də var. Bu binə elə başdan əvə boşdur ki. Döylər. Bu da 13. Bax, zamoqdan görsənir ki, bura heç kəs əl dəyilənə oxşamır. Bax, qardaş, bu binada yaşayış var. Aha. Burada da mən olaram, gəl bəyəm. Bax, gəl bəyəm. Gəl bəyəm, bax, biz burada... Sizdə neçə otaqlıdır? İki otaqlıdır. Gəl bura, şəhərdir.
Buradan aç, bak. Gel bura. Bak kardeş. Yaş. Bak kardeş. Buyurun, buyur. Kardeş bak, bir otak budur. Aha. Bir otak budur. Bak bura kuhnudur. Ben bak bu kuhnuda yatırım, bak bu. Bak, bak, bak. Bak, ben dəyək çəkdəm. Mən bax, bax, burada yatırım, bax. Salam, Məliş. Salam. Mən burada yatırım. Qoy, bir dəqiqə diz deyir, bu kuxunanı mən çəkim. Narahat olmayın sizi. Sizi çəkməyəcəm, narahat olmayın. Sizi çəkməyəcəm, narahat olmayın. Deməli, evin qaynatası Axsaqqal kuxunada yatır. Hə, səbəb də budur ki, səbəb də budur ki, yerləşmir də. Qonşunun da bütün binaları, otaqları. Qardaş, mən yerləşmirəm. Mənim üç dənə. Aha, deməli bu ev, bu uşaq, bu otaqlar. Yəni bu sizin övladlar. Hə. Deməli, bax buyurun. Bax nə ürəksizdir. Sizin qapı qonşunuzdur. Mən gözümlə gördüm ki, qapı bağlıdır. Özüm çəkdinmi? Neçə dənə qapılar bağlı idi? Bəli, harca 6-7 dənə qapı bağlı idi. Ay sağ ol, gəl xahiş edirəm onu yoxla görüm. O qaşqın deyil axı. Yerli adam o evlər satılıbdı, verilibdi. Mən bunu canaq kim verib bunları? Mən bilmirəm. Mən canaq nazirə də bunu dedim ki, öz canım üçün, özünə demişəm. Yeni nazirə. Yeni nazirə Zaqatalada demişəm. Dedim ki, ay canaq nazir, mənim yoldaşım ölübdü, mənim bir oğlum var. Mən məcburam onun yanında qalam. Mən yeniləşmirəm ora. Nətər elim? Baxacaq, baxacaq, hələ də baxacaq. Özünə də demişəm, laf deyin, o məni yaxşı tanıyır. Denən Hümbətov Səhra Sarıoğlu deyir ki, bizim blokdan gəl çıx, çək. Sən çəkdiyin, sağ ol, bac oğlu. Minnətdaram, çox sağ ol. İnşallah hesab edirəm ki, dövlətin aidiyyatı qurumları sizin bu probleminizdən məşğul olacaqlar. Mən bunu sizə söz edirəm. Mən prezidentə çox təşəkkür edirəm ki, düzdür, bizə çörək pulu verir, hər bir şəraitini yerləşdirir. Amma mənim yerimə indi siz olun da. Aydındır, aydındır, aydındır. Gəlinlə, cavan gəlinlə bir otaqda bir yerdə yatmayacaqsınız ki, uşağımın. İki qızı var, bir dənə də oğul var. Mənim yeməsiz olun. Bu bizim müsəlmanlığımıza, heç bir kişiliyimizə sığmayan bir şeydir. Bak, gördün ki, bütün qapı qonşularında hamısı evləri bomboşdur. Hamısı boşdur. Sən özün gördünmü ki, mən qoxunudayım. Boş deyil, yanı satılıbdır, aydındır. Hə, hə, heç kəs olmur. Gəlib içində heç kəs olmur.